Biz düşmənə növbəti dəfə sarsıdıcı zərbə vurandan sonra yenə gördük ki, onlar nə qədər acizdirlər və heç özləri özlərinə hörmət etmirlər. Dərhal üzv olduqları kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üz tutdular. Onlardan yardım istədilər. Bunu Prezident İlham Əliyev Balakən rayonuna səfəri zamanı Asan Xidmət Mərkəzinin açılışında çıxış edərkən deyib. Dövlət başçısı bildirib ki, Ermənistanın əsas məqsədi dövlət sərhədində münaqişə yaratmaq, sonra bu münaqişədə Azərbaycanı günahlandırmaq, daha sonra təşkilata müraciət edərək hərbi yardım istəmək idi. Onların çirkin məqsədləri bundan ibarət idi və bu çirkin oyunlara təşkilatın üzvlərini cəlb etmək istədilər, amma alınmadı. Bir neçə ölkələr, ilk növbədə qardaş Türkiyə, Azərbaycana bir mənalı dəstək verdi və Türkiyə Prezidenti, əziz qardaşım Rəcəb Tayyip Erdoğan artıq bir neçə dəfə bu məsələ ilə bağlı çox açıq və kəskin və prinsipial mövqe nümayiş etdirdi. Bir daha. Bu göstərir ki, Türkiyə və Azərbaycan hər zaman olduğu kimi bir yerdədir. Yaxşı günlərdə də, çətin günlərdə də. Biz bir-birimizə arxalana bilərik və bizim gücümüz birliyimizdədir. Və bax, bu beynəlxalq dəstək və bir neçə ölkə onların rəsmi şəxslərinin bəyanatları əsasında Azərbaycana dəstək göstərdilər. Və Ermənistanı kim dəstəklədi? Mən görmədim. Gözümə sataşmadı. Prezident İlham Əliyev bildirib ki, başda qardaş Türkiyə olmaqla bir çox ölkə Azərbaycanı dəstəklədi. Ancaq Ermənistanı dəstəkləyən olmadı. Çünki hər kəs bilir ki, münaqişəni yaradan və vəziyyəti gərginləşdirən onlardır.